Son vaxtlar dünyada baş verən siyasi proseslər ölkəmizdən də yan ötüşmür. Artıq yayılan məlumatlara görə Azərbaycan Avropa Şurasının tərkibindən uzaqlaşdırılır. Elə bu gün də paytaxt sakinlərinə bu sualla müraciət edirik. Görəsən, Azərbaycan Avropa Şurasının tərkibindən uzaqlaşdırılsa, ölkədə hansı dəyişikliklər baş verəcək? Son vaxtlar Azərbaycanda və dünyada baş verən siyasi hadisələr beynəlxalq qurumların da diqqətindən yayınmayıb. Bir neçə ay öncə ABŞ-ın Azərbaycana sanksiyası gündəmdə idisə, bugün biz bu sıraya AŞPA da qoşulub. Beləliklə, yayılan məlumatlara görə AŞPA artıq Azərbaycanı üzvlükdən uzaqlaşdırmağa hazırlaşır. Kanal 13 olaraq bu məsələ ilə bağlı paytaxt sakinlərinin fikirlərini sizə təqdim edirik. Valla, mənim elə siyasətdən başım çıxmır. Yəni, bizə nə lazımdır? Bu aşağı təbəqədən danışaq. Bizə nə lazımdır? Bizə lazımdır yaşayış. Çörəyimiz olsun, suyumuz olsun. Bizə yəni bu Avropa hardan gəldi, hardan gətdi, o bizlik deyil. Yəni, nə deyim valla? Yəni, açıq siyasətlə nə o qədər anlayışım yoxdur, heç baş qoşmaq da istəməm. Çünki siyasət ağır bir söhbət. O hər adam işi deyil, yəni bizlik deyil. Mən siyasətə qarışa bilmərəm. Ümumiyyətlə, bir tələbə kimi mən həyatda ancaq ən ucuz dönər hardadır, o maraqlandırır. Bir də ki, ən ucuz qəlyan, yəni. Bundan başqa yəni bir şey maraqlandırmır. Necə düşünürsünüz? Bu qərar sizin qəlyana və ya dönərə təsir edə bilər? Məncə edə bilər. Çünki daha tütünlərimiz Avropadan gələndə yəni daha dadlı olur. Həm də ki tüstüsü bol olur da yəni ona görə. Belə amma çıxarmaq ziyanımız olar. Yəni o cəhətdən. Amma belə siyasətə qarışmamaq. Bəs dönərin nə aidiyyəti var? Dönərdəki nə bilim valla, onsdakı o cəhətdən bizə aidiyyəti yoxdur. Çünki biz onsdakı toyuq əti yemirik də. Valla məncə elə bir fərq olmaz. Yəni, düz Avropanın tərkibində olmaq daha yaxşıdır. Ən azından Avropaya inteqrasiya eləyəndə müasirləşməyə doğru irəliyir ölkə. Amma məncə elə bir fərq olmaz. Yəni, əsas Qarabağ məsələsidir. Məncə onun heç bir əlaqəsi yoxdur, belə deyim də. Sizcə Avropasız Qarabağı geri qaytarmaq mümkündür, yoxsa necə? Məncə yəni, elə bir əlaqəsi yoxdur. Yəni, qayıdacaqsa, yəni, qayıdacaq. Yəni, Avropaya heç bir əlaqəsini görmürəm. Belə deyim də fikrim. Belə başa düşdük, sizin tək probleminiz Qarabağdır. Bir dənə problem var Qarabağda. Mən o haqda heç bir məlumatım yoxdur. Yəni, belə deyim, heç maraqlanmıram dairə bir şeylərlə. Amma yəni, Avropa deyərkən yəni, daha inkişafa doğru irəliləyirdik. Amma mənfi müsbət cəhətləri də var idi da. Yəni, bu qədər, artıq bir məlumat. Məsələn, mənfi deyəndə nə nəzər tutur? Mənfi deyər ki, məsəl üçün bizim milli mentalitetimiz var. Onda hansısa bir səhifləri çoxalırdı səhiflər. Nə bilim, geyim, zat, belə şeylər barədə. Yəni, görürəm ki, avropalaşırdıq. Düşünürsünüz ki, biz Avropanın tərkibindən çıxsaq, həmin itirdiklərimizi geri qaytara bilərik? İnanmıram, çünki bu adət halını alıb. Yəni, inanmıram ki, yəni, geri qayıda bilsin, bərpa olmağına inanmıram. Sənə bir xeyri də yoxdur, ziyan da yoxdur. Belə götürəndə heç bir fərq yoxdur bizim üçün. Onda niyə çıxardılar ki sizcə? Elə bu ölkədə baş verənlərə görə. Sadalaya bilərsiniz, nə baş verir ölkədə? Hamı yaxşı bilir də. Yaxşı şeylərə baş vermir, yəqin ki, ona görə də çıxardırlar. Dəyişiklər deyəndə ki, belə də çox maraqlanmıram. Yəqin ki, pisə doğru gedər. Niyə? Nəmin valla, elə də çox maraqlanmıram. Ya, indi nə yaxşı olan gələcəkdə dəyişə bilər, düşünürsən? İndi nə yaxşı olar? Bilmirəm, əvvəl başım çıxmır. Belə deyək də, məsəl üçün, dəyişikliklər deyəndə məncə hansı dəyişikliklər rolu olsun, cəmiyyət üçün xeyirli olmalıdır. Yəni, nətər deyim belə, daha cəmiyyətimiz yaxşı yaşasın, hər şeylə təmin olunsun. Belə deyək, başqa heç bir şey. Sizcə gözlədikləriniz baş verər, yoxsa əksin olar hər şey? Olar. Yəni, siyasətə qarışmıram, amma olar. Azərbaycanda iqtisadi inkişaf mənim fikrimcə biraz zəifləyər. Əhalinin vəziyyəti indiki durumdan daha da çox pisləşə bilər. Yəni, mənim fikrimcə belə olar. Yəni, başqa fikirləşə bilmirəm ki, nə pis şey ola bilər. Əsas bilirəm ki, yəni, Britaniyada indiki vəziyyət necədirsə, Azərbaycan indiki vəziyyətinə yəni, ondan da daha çox pisləşə bilər. Mən bunu deyirəm, başqa sözləyəm. Düşünürsünüz ki, Britaniyanın Avropadan çıxmaq səbəbi ilə Azərbaycanın çıxma səbəbi eynidir, yoxsa fərqli? Yəni, Britaniya istəyir ki, özü öz müstəqil, öz inkişaf eləsin. Azərbaycan isə yəni, hələ təzədə yaranmış bir dövlətdir. Yəni, inanmıram ki, Britaniya kimi inkişaf dövlət
olsun. Çünki özünüz də bilirsiniz ki, Britaniya dövləti inkişaf etmiş dövlətlərin siyasındadır. Azərbaycan hələ inkişaf etməkdə olan dövlətlərin siyasındadır. Ona görə də məncə yox.